Salam, hörmətli şagirdlər. İndi mən sizə 19 fevral Master School'da keçirilmiş 10-cu siniflərin ingilis dilinə test izahını eləyəcəm. Həm qrammatikanı, həm də ki, mətnin izahını verəcəm. Çünki dinləmə məndə yoxdur. Qrammatika sualları ilə başlayıram. Birinci sualımız əvəzliklə bağlıdır. The children kept silent. Silent. Bax, burada cümlədir, nöqtədir. Bir də qeyd edeyim ki, yəni bura İmtahanda iştirak edilen şagirdlerimden birine məxsusdur. Mən onu PDF formasında salmışam. Yani mende tam orijinal forma yoxdur. Deməli, uşaqlar sakit durdular. Yani sakitliyi saxladılar. Of them made noise. Deməli, əgər onlar sakit durublarsa, deməli onlardan heç biri səs çıxartmalı, çıxartmadı. Neither of them made any noise. Bax, doğru cevap Y variantıdır. Burada olmaz. Çünkü eğer mən deyirəmsə, uşaqlar hamısı sakit durub, onların hamısı səs edir, o necə alınır? Onların hər biri səs edir, yəni səs çıxardır, olmaz. İki dənə inkarı biz yan-yana söyləyə bilmərik, olmaz. Kimsə biraz səs edir, olmaz. Ümumiyyətlə, törəmə vəzikləri ofa girməz. Vesaire. Yani doğru cevap Y variantıdır. Səkkinci sual. Deməli, my family and I. Mənim ailəm və mən last week var. Bax burada. Keçən həftə neynəmişik? İsveçrəyə getdik. Təbii ki, burada sadə keçmişdən istifadə edəcəyik. Bitmiş zaman olan had və indiki bitmiş zaman olan have-i atırıq. Yəni, went-dən söhbət gedir. Last week-ə görə went götürür. Sonra deyəcək ki, biz heç vaxt orada olmamışıq. Never heç vaxt deməkdir və o bizə bitmiş zaman əlamətini göstərir. Yəni, indiyə qədər biz bu işi heç vaxt eləməmişik mənasını verir. Təbii ki, ona görə də had been bitmiş zaman olan had pığqidən istifadə edirik. D variantı doğru cavabdır. 9-cu sualda da çox xoşuma gələn suallardan biri oldu. Burada biz diqqətlə baxacağıq mübtədaya mı ya da tamamlığa mı sual verəcəyik, ona fikir verək. Birincisi bilirik ki, whom'dursa, whom yalnız tamamlığa sual verir. Who isə həm tamamlığa, həm də mübtədaya sual verə bilər. O zaman biz bu qaydaya riayət eləməliyik. Əgər whom'la tamamlığa sual veririksə, xüsusi sual, bax, bu cür qayda, ümumi sual, üstə gələ ümumi sual, sonra mübtəda, sonra isə xəbər. Bax, bu disturdan istifadə eləməliyik. Cümlənin digər hissələrinə sual verərik mübtədadan başqa. Bir tək mübtədaya sual verəndə ümumi sual, xüsusən də do dasditdən istifadə olunmaz. Whom dedik ki, yalnız tamamlığa sual verir. Onda deməli bizə nə lazımdır? Bax, bu distur lazımdır. Whom-dan sonra baxırıq nə gəlir? Gəlib. Sophie. Yəni mübtəda gəlibdir. Deməli biz o variantı atmalıyıq. Bizə ümumi sual lazım idi. Çünki whom kimi deməkdir. Sophie həyətdə, bağçada kimi gördü? Gedirik ikiyə. Kim Sophie-ni həyətdə gördü? Kim gördü Sophie-ni həyətdə? Biz mübtədaya sual veririk deyənə bizə ümumi sual olan do, does, did qətiyyən lazım deyil. Bax, bunu silirik. İkinci variant getdi. Birinci variantın doğru forması elə üçdə var. Whom did Sophie see in the yard? Yəni, whom xüsusi, did ümumi, Sophie mübtəda, see-də xəbər olacaq. Xüsusi, ümumi, mübtəda və xəbər. Deməli, üç doğrudur. Dörddə, who saw Sophie in the yard? Həyətdə kim Sophie-ni gördü? Deməli, mübtədaya sual verdik. Kim Sophie-ni gördü? Deməli, o zaman bizim did-ə ehtiyacımız olmayacaq. Beşdə, who sees Sophie in the yard? Eyni şeydir. Diyəcəksiniz ki, dörddən beşin fərqi nədir? O fərqi var ki, indiki sadə zaman olarsa, biz mütləq bura s qoymalıyıq. Çünki mübtədaya sual verəndə s-i mütləq qoymalıyıq orada. Ona görə, onu yazmadığımıza görə biz 5-i götürə bilməyəcəyik. Doğru cavab 5 də getdi. Doğru cavab 3 və 4 B variantı olacaq. Reading is one of way of improving your vocabulary. Yəni, lüğətini artırmağın ən yaxşı yollarından biri oxumaqdır, üzündən oxumaqdır. Bax, one of sözü burada üstünlük dərəcəsinə bizi aparır ən yaxşı yolu və yaxud da yolundan biri.
Məncə burada bir qrammatik səhvdir. Mən ways olsa daha yaxşı olardı. Yollarından biri. Heb yoxdur bizim o qrammatikamıza təsir eləmir. Yan cavabımıza doğru cavab A variantıdır. One of the best way of ways of reading. Çünki of ifadəsinə girən sözlərdən sonra gələn isimlər sayıla bilən cəm gəlməli idi. Deməli, completely correct variant. Choose the completely correct variant. The librarian saw the girl. Aha, yaxşı düşmüyüb deyənə. Əslində, yaxşı düşmüyüb. Şəkli çəkilib deyənə. PDF, yəni keyfiyyətli deyil. Kitabxanaçı deyir, qızı deyir, köhnə kitabı götürən gördü. Yəni, borc alan götürdü. Yəni, borc almaq, yəni götürüb sonra qaytaracaq. O mənada. Mürəkkəb tamamlıqdan söhbət gedir. So cümlənin xəbəridir. Birinci qrup feil, özür istəyirəm, ikinci qrup feillərə aiddir. Ondan sonra birinci tamamlığımız gəldi. Kimi, qızı. İndi biz ikinci tamamlığı tapmalıyıq. İkinci tamamlıq feil formasında verilir. Qayda budur ki, ikinci qrup feillərdən sonra gələn o tamamlıq formasında gələn feilimiz, yəni cümlənin tamamlığı olacaq həmin feil, ya sadə olacaq, ya da ing formasında olacaq. Doğru cavab Y variantıdır. Təbii ki, to götürməz. To-nu üçüncü qrup feil götürər. S götürməz zaman deyil ki, biz S-dən istifadə eləyək. Yenə də deyirəm, zaman deyil ki, was-dən və ing-dən istifadə eləyək. Mürəkkəb tamamlıq çox asan qaydadır. Mən hər zaman deyirəm, onun çətin olması odur ki, şagirdlər bunu görəndə təyin eləyə bilmirlər çox vaxt mürəkkəb tamamlıq olduğunu. Sanki so-nu görürlər və keçmişdə olan bir feil axtarırlar. Zaman testi olduğunu düşünürlər və s. Bunu necə anlayacaqsınız? Birinci qrup feillər biraz sizə göz yaddaşı lazımdır. İkincisi, belə tanıyın. Bu so-dan sonra bir dənə tamamlıq gəldi. Məsələn, bu object pronoun da ola bilərdi, isim də ola bilərdi. Sonra ikinci tamamlığı biz burada feil formasında gələn sözlərdən istifadə edib qoyacaqlıq. I think you take your umbrella, it is not raining. Yağış yağmadığına görə sən çətirini təbii götürməməlisən. Yağış yağmır. Niyə götürəsən ki? Ona görə biz birincisi 5-i atırıq. Çünki həb özü-özünü inkar eləməyi bacarmır. İkini də atırıq. Götürə bilərsən, yox. Yağış yağmırsa götürməməlisən. 1 və 3-dən istifadə edəcək doğru cavab A variantı olacaqdır. Onuncu sualla davam eləyək. Yəlik halını seçəcək. Burada John və Peter-ə, bax, hər ikinə apostrof S qoyulub. Bu deməkdir ki, biz onlardan ayrı-ayrı, yəni ondan sonra gələn bu maşın onların ortaqlı deyil, hər birindən ayrı-ayrı məxsusdur. Ona görə bir John-un maşını olanda, bir dənə Peter-in maşını olanda maşını neynəməliyik biz? Cəmləməliyik. Ona görə bir yanlışdır. English is my son's favorite subject. İngiliz dili mənim oğlumun. Bax, yəlik halı artırılan apostrof is un in un un şəkilsi kimi tərcüməsini bizə qaytarmalıdır. Oğlumun sevimli fənnidir. Cümlə xəbəri varmı? Xəbər də var, müstəqil xəbər də var. İki doğrudur. Dünənin iclası çöldə keçirildi. Dünənin iclası və yaxud da dünənki iclas da deyə bilərik. Üç doğrudur. The Brown, əgər biz soyadın qarşısına Z qoymuşuqsa, soyadı neynirik cəmləməli idi, sonra apostrof qoyacaqdıq. 4 də yanlışdır. Şəxs əvəzliyinə artırılanlar, ümumiyyətlə, vaxtımızı itirməyək, positive case deyirlər. 2 və 3 D variantı doğru cavabdır. Passive voice, məçhul növdə yazacaq. Government prohibits advertising on BBC programs. Deməli, qadağan eləməkdir. Burada görürsünüz, sonu S ilə bitir. S ilə bitmək onun nəyini bildirir? İndiki sadə zamanı aid olduğunu bildirir. İndiki sadə zamanın məçhulu am, is, a, p, 2, yəni feilin üçüncü sütunu və yaxud da qaydalıdırsa, it vasitəsilə düzəlməlidir. Baxaq, was, do, olmaz. Is, prohibited, yəni it vasitəsilə istifadə olur, çünki qaydalı feil olduğuna görə burada var, saxlayıram, əmin olmaq üçün baxırıq. Bindən qətiyyən istifadə eləmək olmaz. Has bitmiş zaman bizə lazım deyil. Burada da being-dən istifadə olunur. Yanlışdır, doğru cavab B variantıdır. They bought some new furniture. Biraz təzə mebel. Some bilirik ki, həm sayıla bilən
Cəm, həm də sayılmayan isimlərlə işlədilir deyənə bir doğrudur. Mebel E artıqlı götürə bilməz. İki səhvdir. Episop furniture doğru variantdır. Episop, yəni ofdan əvvəl təkdədir. E artıqlı da götürüb, pis də götürüb. Yəni ofdan əvvəl bir-birinə uzlaşıbdır, doğrudur. Severaldan sonra nə gəlməlidir? Cəm isim gəlməlidir. Sayılmayan gələ bilməz. Mebel sayılmayan isimdir. Say götürə bilməz. Doğru cavab oldu. 1 və 3 C variantı doğru götürüblər. Lüğətlə bağlı bir sualdır. Pipe boru, trouble, problem, temple, məbəd deməkdir. Pipe boru, biz gedəcək burada tube, elə o da boru deməkdir. Yəni, açar sözləri tapdığınız bəsdir. Məsələn, burada tube açar sözdür. Trouble, problem, elə gəlir hara C variantında problem sözünə gəldi. Temple, məbəddir, məbəd, yəni məbəddir, building, bina sözünə bir bina formasında bir şeydir, gedir ora çıxır. Yəni, açar sözlərdən tapa bilərsiniz. Mən burada yenə qeyd edim açar sözləri. Bax, building. Burada tube-dan. Burada elə problem sözlərinlə biz onları tapdıq. Amma istəsəz, yəni tərcümələri də eləyə bilərəm. Qoy bir dənə variantı götürüm. 1B, 2C, 1B, 2C haradaydı? 3D A-da Y variantı doğru cavabdır. Tərcümələrini verim sizə. A building devoted to the worship sanctuary, church, cathedral, mosque. Elə bir binadır ki, o ibadətə həsr olunub. Məsələn, burada fərqli ibadət növlərini yazıblar. Kilsə ola bilər, cathedral, nə bilim mən, məcid və s. Bir a tube through which liquid and gas can flow. Elə bir borudur ki, onun içindən maye və yaxud da qaz axa bilər. Problem or difficulty, inconveniency vary. Yəni, problem, çətinlik və yaxud da bunlar hamısı özünə inamsızlıq, narahatlıq və s. Hamısı elə eyni sözlərə gətirib çıxardır. 17-də, baxıb görüm, bunun arxası nədir ki? Nədən bağlı testdir? Mübtəda xəbər uzlaşmasından bağlı testdir. Deməli, the majority of people are concerning about global warming. Bir çox insanlar qlobal istiləşmələ narahatdırlar. Təbii ki, biz bunun xəbərini cəm götürəcəyik bir doğrudur. All children are children. Biz xəbərini bozda təkdə deyə bilmərik. Some men, men kökündən dəyişən cəm isimdir. Onun xəbərini təkdə deyə bilmərik. A number of students are, xəbər are deyəcək. Çünki a number of bir sıra bir çox mənasını verir. Xəbəri cəmdə olmalıdır. Many students have deməliyəm. Çünki xəbərim İsimim də cəmdədir, xəbər də cəm olmalıdır. Measles, measles xəstəlik növüdür. Qızılca deməkdir. Xəstəlik növləri, xəbərləri hər zaman təkdə olmalıdır. Is a dangerous disease for pregnant women. Yəni, qadınlar üçün qızılca çox təhlükəli bir xəstəlikdir. Oldu. Burada mən deyəsən, biri götürmüşdük. Yadımdan çıxdı. Bir, dörd və beş. A variantı doğru cavabdır. Kate is very, bax, very bizə adi dərəcədə gəlməlidir. Və burada nöqtə var. Yenidən cümlə başlayır. Deməli, biz Kate-in necə olduğunu bildiririk. İsimin necə olduğunu burada bildirəcək. Deməli, zərfdən söhbət getmir. Sifətdən söhbət gelir. L-Y zərfdir, yəni zərfləri atırıq. Bax, bu deyil. Bu deyil. Very-dən mor gəlməz. Very adi dərəcədə gələcək. A-dan B-nin arasında qaldı. She looks through all the rules before doing this project. O, bu layihəni etməzdən əvvəl bütün qaydalara diqqətlə baxır, diqqətlə nəzərdən keçirir. Necə, nə cür baxır, yəni necə, nə cür nəzərdən keçirir diqqətlə. Hərəkətin necəliyinə bəhs edər isə, deməli, zərfdən bəhs edirik, zərfdən gedir söhbət. İsimin necəliyinə bəhs edirsə, yəni careful kimi sifətdən söhbət gedərdi, doğru cavab B variantıdır. My brother left South Africa, yəni bu materik adıdır və yaxud da bir böyük bir bölgənin adıdır. Oraya heç bir artikl qoymuruq. At the age of 15, doğru cavab A variantıdır. Laura is proud of his achievements. Laura onun nailiyyətləri ilə fəxr eləyir. So do I need a do I tipli cümlədir. Təbii ki, cümlə təsdiqdədir, inkarları ataq to inkardan gəlməz, inkarda olmadığına görə nizən atırıq.
But elə olmalıdır ki, cümlə təsdiqdədirsə, but inkarda olmalıdır. Və yaxud da tam tərsinə qaldı 2 dənə variant. Cümlədə bu apostrof S elə izi bizə bildirir. Əgər cümlədə iz varsa, izin özündən istifadə eləməliyik. Niyə dazdan istifadə eləyək ki? Deməli, doğru cavab A variantı olacaq. C variantı yanlışdır. Daz bizə o vaxt lazım olar ki, cümlədə, yəni o, am, is, are, was, were, yəni modal feyllər falan heç biri olmasın. O zaman istifadə eləyirik. Nida cümlələrindən bəhs eləyək. What isimin necəliyini, how sifətin və zərfin necəliyini bizə göstərən, yəni bizim üçün yaradan nida cümlələridir. Burada biz fikir verin, sual vermək üçün bunu işlətmirik. Ona görə söz sırası mübtəda xəbər formasında olmalıdır. Yəni xəbər və yaxud da ümumi sual mübtədanın önünə keçə bilməz. What stupid mistakes have you made? Sanki mən sual verdim. Neynədim? Have you-nun qarşısına keçirdim. Xeyr. You have made deyəcəkdim. Çünki mən sual vermirəm. Nida eləyirəm. A. Yanlışdır. How dedim ki, sifətin necəliyini bildirir. O zaman bilirsiniz nə olmalıdır? Onunla, belə deyək də, isimin arasına bir təyin edici girməlidir. The article ola bilər, işarə əvəzliyi, yəliyə əvəzliyi ola bilər. Sanki isimlə əlaqəsi kəsilsin onun. Bax, bu cür düşünün. Yoxsa, bax, mistake gedəcək, how-ya çıxacaq və ya da how gedib mistakesə çıxacaq, o da isimi götürə bilmir. Ona görə B variantı da yanlışdır. What stupid mistakes you have made? Bax, bunu saxlayıram. Keçirəm D-yə. The artikli bayaq dediyim kimi, bax, mistakesin önündə olmalıdır. Sifətin önündə olsa, yenə də sifətlə how-un arası əlaqələr kəsilir. Onda how sifətin necəliyini bildirə bilməzdir. Yerdə də, yəni sadə bir səhv var. E artiklindən cəm isim işlənməz. Elə doğru cavabımız C variantı olacaq. Cümlə quracaq burada. You, deməli, baxaq, translate tərcümə eləmək. Məqaləni, sən məqaləni tərcümə eləyə bilərsən, lügətsiz. Bax, belə bir tərcümə verir bizə. Neynirik? Sən, can. Özü bilirik ki, can modal fiilindən sonra neynir? Əsl fiil gəlməlidir ki, biz onu bir yerdə tərcümə eləyək. Can translate. Nəyi? Bu məqaləni necə eləyə bilərsən? Without a dictionary. Deməli, doğru cavabımız yedir. Yəni, burada doğru qeyd ediblər. Neçə dənə sual oldu? Hə, 22 dənə oldu. Keçirin mətnə. Mətni diqqətdən tərcümə edib suallara cavab verəcək. Anne Frank was a young Jewish girl who wrote a diary, the most widely read diary in the world. Deməli, Anne deyir, bir yahudi qız idi ki, kim ki deyir, gündəlik yazmışdı və o, onun bu gündəlik dünyada ən çox oxunulan, ən geniş oxunulan gündəlik olmuşdu. Anne was born in Germany in 1929. Deməli, Anne Almanya'da 29-cu ildə anadan olub. She lived during the time that difficult for Jews who lived there. Deməli, o deyir, həmin zamanlar yahudilər üçün, yəni orada olan ən çətin, deməli, ən çətin devirdə yaşayırdı. Ayo, mən deyəsəm, şey, səhv getdim. She lived during the times that Adolf Hitler and the Nazis came to power and made life difficult for Jews who lived there. Aha. Deməli, o deyil, elə bir devirdə yaşayırdı ki, həmin devirdə Adolf Hitler və o Nazislər deyir, gəlirlər həmin yeri ələ keçirirlər və oradakı həyatı yahudilər üçün yaşanılmaz bir vəziyyətə gətirirlər, çətin bir vəziyyətə gətirirlər. Her family escaped from Germany to the Netherlands where they thought they would be safe. Onun ailəsi deyir, Almanya'dan qaçır, gedir Niderlanda sığınır. Haradakı onlar düşünürdülər ki, orada yəni təhlükəsiz yaşaya biləcəklər. With the help of a few non-Jewish friends, Anne's family were taken to a secret apartment behind her father's office building. Uzun cümlədə bura kimi deyim. Deməli, bir neçə dənə, yəni yahudi olmayan dostlarının köməyi ilə anın ailəsi
atasının ofis binasının arkasındaki gizli bir apartmanda, yani binaya aparıldılar. Where they were hidden for almost 2 years. Onlar həmin yerdə demək olar ki 2 il boyunca gizləndilər. Elle had received a diary for her 13th birthday that she called Kitty. Deməli, Andy öz 13-cü ad günündə bir dənə ona gündəlik hədiyyə edirlər və qız onun həmin gündəlik Kitty adlandırır. She wrote her fears, hopes, wishes and experience in her diary. O həmin gündəliyində öz qorxularını, ümidlərini, arzularını və təcrübələrini qeyd eləmişdi. His diary shared with the world what life was like in the hidden place. Onun bir gündəliyi bütün dünya ilə bölüşdü ki, gizlənilmiş yerdə həyat nəyə bənziyir, nə cür keçir. In 1945, the family was found and sent to camps where Anne Frank died at the age of 15. 45-ci ildə onun ailəsini tapırlar və onu düşərgəyə göndərirlər və Anne orada 15 yaşında, yəni vəfat eləyir. Just weeks before the British Army liberated the camp, liberate azad eləməkdir. Sadəcə deyir, o həmin kamp, belə deyək də, bir neçə həftə və yaxud da həftələr əvvəl Britaniyalılar tərəfindən azad olunmazdan əvvəl vəfat edir. Yəni, biz əvvəl gələk belə deyərdik tərcüməni. Only Anne's father survived the war. Yalnız Anne'in atası bu müharibədən sağ çıxır. Deməli, qız deyir, Britaniyalılar həmin düşərgəni azad etməzdən bir neçə həftə əvvəl, deməli, həmin düşərgədə vəfat edir. Anne's diary was found by some of the workers in the building where they hid. Deməli, Anne'in gündəliyi orada işləyən, həmin binada işləyən işçilər tərəfindən tapılmışdı. The diary was published in 1947. Həmin gündəlik 47-ci ildə nəşr olundu. The diary has been translated into 15 languages. Deməli, həmin deyə gündəlik 50 dənə dilə tərcümə olundu. Keçək suallara. What's the passage mainly about? Mətin nə haqqında idi? A. Hitlerin həyatı haqqında. Xeyr. Bir yahudi qızın gündəliyi haqqında. Bəli, tamamilə doğrudur. Yahudi olmayan dostlar, xeyr. Anne Frank'in arzuları, xeyr. Britaniya ordusu, xeyr. Düzü tapırıq mətinə əsasən. Anne'in bir gündəliyi atası tərəfindən tapıldı, xeyr. Oradakı işçilər tərəfindən tapılır. Anne bir ailənin üzvü oldu ki, sağ qaldı, xeyr. Çox təəssüflər olsun ki, o azadlıqdan bir neçə həftə əvvəl vəfat edir. Anne'in ailəsi Britaniyaya qaçır. Yox, Britaniya ordusundan qaçdılar və Niderlanda getdilər. Xeyr, onlar Almanlardan, nazistlərdən qaçdılar. People who secretly helped Anne and her family were not Jewish. Deməli, Anne və onun ailəsinə kömək eləyən, yəni gizlicə kömək eləyən insanlar nə deyildilər? Yahudi deyildilər, bəli, Yahudi deyildilər. Anne və onun bacısı Britaniyalılar tərəfindən azad olundu. Xeyr, onlar azad olunmadılar, o günü görmədilər. Burada var idi, bax görsünüz, non-Jewish friends, yəni Yahudi olmayan dostlar. Həqiqətən də onlar, ona kömək edənlər Yahudilər deyildilər. Why did the Frank family leave their home in Germany and move to the Netherlands? Niyə deyir onun ailəsi öz evlərini tərk edirlər, yəni Almaniyadakı evlərini qoyub Niderlanda gedirlər? Because the life was extremely difficult for Jews in Germany. Çünki Almaniyada deyir həyat Yahudilər üçün çox çətin idi, dözülməz idi, bəli. B-də deyir ki, onlar deyir Anne'in ad gününü keçirmək istəyirdilər Niderlanda. Xeyr. Çünki Andy nə etmək istəyirdi? Gündəlik yazmaq istəyirdi. Xeyr. Onlar Britaniya ordusundan qaçırdılar. Xeyr. Almanlardan qaçırdılar. Onlar istəyirlərdi ki, uşaqları prestijli məktəbdə oxusun. Xeyr. Anne's family moved to the Netherlands. Anne'in ailəsi Niderlanda köçür. Niyə? For safety. Təhlükəsizliklərdən ötürü. Yəni, sağ qalmaq üçün? Bəli. B-də deyir ki, qohumlarına baş çəkmək xeyr.
C'de deyir ki, yeni dostlar tapmaq bu deyil. Yeni dil öyrənmək təbii ki deyil. İş axtarmaq xeyir. A book in which you write down your thoughts or feelings or what was happened each day. Elə bir kitabdır ki, sən orada öz düşüncələrini, hisslərini və hər gün baş verən sözləri yazırsan. Yəni, fav yazılıbdır, yanlış yazılıbdır. Səhərdən nədən danışırıq? Biz gündəlikdən danışırıq. Bizim cavabımız diary gündəlikdir. Ay, nəysə, belə bir yazırıq bura. Deməli, adjective describe the world girl, yəni qız sözünü təsvir edəcək bir sifət yazırıq. Elə başda var idi, young sözü doğru cavabdır. Young doğru cavabdır. Bir plus qoyaq. How long did Anne and her family hid in the secret apartment? Gizli deyir, binada Anne ve onun ailəsi nə qədər qaldı? For almost 2 years. Bəli, demək olar ki, 2 il qaldılar. Doğru cavabdır. Bax, burada qaralamışam. Öz sözlərimiz ilə bunu qeyd eləməliyik. Mətində olduğu kimi götürmək olmaz. O zaman səhv olacaq. Anne's father was the only member of the Frank family. Məsələn, deyir ki, burada Anne'in atası yeganə ailə üzvü idi ki, Frank ailəsinin yeganə üzvü idi ki, nə idi? Sağ qalan. Deməli, burada sağ qalmaq necə vermişdilər? Baxaq. Təbii ki, survived vermişdilər. Amma biz survive sözünü başqa sözlə əvəz eləməliyik. Məsələn, nədən əvəz eləyə bilərik? Was the only member of the Frank family. Məsələn, mən yazardım. Who didn't die. Yəni, survive sağ qalmağı ancaq ölməmək. Ölməməkdən əvəz eləyə bilərəm. Başqa necə yaza bilərim? Alive. Alive canlı qalmaq, o da o verə bilərdi, who alive it. Belə verərik, kim ki sağ qaldı, bax, bu cür verə bilərim. Belə bu qədər, yəni sağ qalmaq sözünü, yəni bu cür sinonimlərdən əvəz edə bilərdik. Həm də ki, oradakı kimi vermədiyi nisbəvəzlikdən də istifadə elədik. Belə uşaqlar. Hələ ki, bu qədər. Ümid edirəm ki, kömək eləyə bildim. Sağ olun.